2021-ci ilin dekabrında elan olunan tam metrajlı bədii film layihəsinə dəstək 2022 müsabiqəsi başa çatıb. Müsabiqəyə ümumilikdə 45 layihə təqdim edilib. Onlardan 12-si növbəti pitching mərhələsinə buraxılıb. 18 Mart 2022-ci il tarixində Film Fondunun rəsmi YouTube kanalının canlı yayımında layihələr təqdim olub. Münsiflərin yekun rəyinə əsasən ata və oğulları, Əlvida Noyabr, Qıfıl, Mavi Sviterli Adam, Müqəddəs İnək, Ölü Həsən, Uçurum adlı 7 layihəyə dəstək göstərilməsi qərar alınıb. Müsabiqə ilk öncə 3 mərhələdən ibarət oldu. Birinci mərhələ müsabiqələr əsərlərin qəbuluydu. İkinci mərhələ həmin əsərlərin dəyərləndirilməsi. Üçüncü mərhələ onlayn mərhələsi isə həmin əsərlərin bizimlə, bizə həmin müəlliflərin əsərləri tanıtmaq. Bizim seçdiyimiz filmlərdən ikisi artıq birbaşa istehsal üçün seçilib. Digər 5 film isə layihə inkişafına seçilib. Hacıbala Səfərov təqdim olunan layihələrdə səhvlərin də olduğunu bildirib. Bəzi mövzularsa Azərbaycan reallıqları ilə səsləşməyib. Bu səbəbdən bir çox mövzu digər mərhələlərə keçid hüququ qazanmayıb. Axsaqlıqlar var idi, amma bu axsaqlıqlar mənə elə gəlir ki, aydındır və başa düşüləndir. Çünki bu ənənə yeni-yeni formalaşmaqdadır. Filmlərin orada mövzuları məsələsi də var idi ki, həqiqətən bu yarışmada xüsusi bir mövzu limiti yox idi. Tam metrajlı bədii film layihəsinə dəstək 2022 müsabiqəsinin məqsədi milli kinematografiya sahəsində fəaliyyət göstərən yaradıcı şəxslərə dəstək olmaq, milli mənəvi və ümumbəşəri dəyərləri filmlərdə təbliğ etmək, kino peşəkarlarının təcrübələrini daha da artırmaqdır. Məqsədə nail olunub-olunmadığınısa ərsəyə gələcək filmlər göstərəcək. Ayşən Cümşidova, Allahverdi Məmmədov, Əfsanə Mehdiyeva, Mədəniyyət Xəbərləri.